Pasientlərin ən çox ünvanladığı bir sualı cavablayacağım. Doktor, qızımın 11 yaşı var, boyu 148 sm-dir və artıq aybaşısı başlayıb. Bundan sonra boy artımı mümkündürmü? Bəli, mümkündür. Çünki qız uşaqlarında aybaşıdan sonraki 1-2 il ərzində boy artımı hələ də davam edir. Və adətən bu müddət ərzində qızlar 2-8 sm-ə qədər boy artımı göstərir. Və ən intensiv artımı da ilk 6-12 ayda göstərirlər. Böyümə zonaları hələ açıq olur, boy artımı hələ davam eləyir və bu müddət təxminən 1 ildən 2 ildən sonra boy artımı tamamilə dayanmış olur. Digər bir sualı da cavablayacağım. Aybaşı başlayıb, qızımın boyu 150 sm-dir. Boyunu daha hündür etmək üçün böyümə hormonu ilə müalicə başlanıla bilərmi? Xeyr, başlanıla bilməz. Çünki aybaşı artıq yeniyetməliyin son dövrüdür və aybaşı başladıqda artıq boy artım zonalarının 85-90% bağlanmış olur və belə olan halda verilən böyümə hormonunun heç bir ciddi təsiri olmayacaqdır. Əksinə yan təsirləri, ziyanlı təsirləri belə ola bilər.